Fərəzli Elvin Tapdıqoğlu, Kəlbəcər rayonunun Ağdaban kənd sakini. Baxın, deməli döyüşlərdə iştirak etmişsiniz, hərbisi kimi olmuşsunuz döyüşlərdə. Hansı ərazilərdə döyüşmüşsünüz və bizdə olan məlumatı ki, iki dəfə yaralanmışsınız? Tərtər rayonunda mən, Tərtər rayon istiqamətində Tülkü dərəsi deyilən bir yerdə, orada biz döyüşmüşük, orada bizim... Yəni, Ağdərə ilə üzbəyiz olan istiqamətdə döyüşmüşük. Bəli, düz vurğuladınız. İki dəfə yaralandım. Birində qılçamdan yaralandım, qəlpə yarası aldım. Gəldim, sağ olsunlar. Həkimlər məni təcili çatdırdılar bura bandisiyamızə. Həkimlərimizin çox fəal səyi nəticəsində mən elə sarıdılar yaramı, elə də dərin döyüldü yaram. Məni qalmağı buyurdular ki, həkim nəzarət altında qalmalıyam, amma qala bilmədim. Səbrim çatmadı qalmağa. Bir axşam yatdım, səhərsi gün təkrar yerimə getdim. Təkrar döyüşlərdə iştirak elədim. İkinci dəfə yaralananda o da qəlpə yarası gözümdən, sağ gözümün bitməyinə nəticələndi. O da yenə həmin istiqamətdə Ağdərə ilə üzbəyüz minamyot qəlpəsi atdılar. Onun nəticəsində sağ gözümü itirdim. Və oradan sonra sizi gətirdilər Bakıya? Bəli, məni Bakıya götürdülər. Birinci Tərtər böyük bandisiyasına götürdülər məni. Həkimlərimiz həqiqətən çox sağ olsunlar. Çox fəal iştirak edirdilər, yaralını təcili götürdülər məni, sağ olsun, skoru ilə Sarcalı hospitalına məni götürdülər, Sarcalıya. Oradan müayinə elədilər, rentgen elədilər, orada gözümdə qəlpənin olduğunu, 3 dənə qəlpə var idi gözümdə, 3 qəlpə. İkisi üzdə idi, biri dərində idi. Elə həmin saat dərhal məni təcili yardımdan Bakıya götürdülər, Papalinq hospitalına. Papalinq hospitalına məni də çatmaqla həmin dəqiqə, orada bir iki dəqiqə qalmadım heç. İki dəqiqə tez şey çağırdılar, o avtomologiya şöbəsindən həkimləri çağırdılar, göz şöbəsindən. Məni götürdülər göz şöbəsinə, orada əməliyyat elədilər. Üzdə olan qəlpələr çıxartdılar. Həkimimiz, bizim çox gözəl bir həkimimiz var idi, Anar həkim. Anar həkim məni gəldilər, götürdülər Bonadiyaya, var klinika. Götürdülər həmin klinikaya, Anar həkim var idi orada. Sağ olsun Anar həkimdən, Günel həkim, göz həkimləri. Məni orada əməliyyat elədilər. Yəni, sonra mən soruşdum ki, əgər mən yenidən qayıtmaq istəyirəm, mümkündür, mümkün deyil. Hətta bu vəziyyəti yenidən qayıtmaq istəyirəm. Əlbəttə ki, əlbəttə ki. Bəs o... Mən ürəyim partlayırdı burada, ön xəttə qardaşlarım burada döyüşür, mən də gedib orada xəstəxanada. Mənə dedi ki, yox, səni ön xəttə biz göndərə bilmərik, sənin artıq bir gözünü itirmişsən. Get istirahət elə. Mən təkrar götürdülər Papalinə, göz şöbəsinə, orada məni yatızdırdılar, elə orada qaldım. 13 gün, 13 gündən sonra məzuniyyətə göndərdilər. İndi belə deyək də, siz ayın hansı ayda yaralandınız? Mən yaralandım. Birinci yaralanmam oldu oktyabr ayının 2-si. Gəldim balnisiyaya, oktyabr ayının 3-ü qayıtdım yerimə. İkinci yaralanmam oldu oktyabr ayının 22-si. 22-si günü. Və sonradan, yəni evə gələndən sonra eşitdiniz ki, artıq sülh müqaviləsi bağlandı. Bəli, bəli, bəli. Mən eşitdim. Mən artıq evə gələndə eşitdim. Səhər gecə ilə mənə zəng gəldi. Çoxlu zənglər. Əmim uşaqları elə, hətta burada oturan əmim uşağı da bayram zəng elədi, əmimərim zəng elədi, hər kəs zəng elədi ki, bəs təbrik edirik. Qarabağ alındı. O sözdən sonra da bir hərbiçinin həyatda olan ən böyük arzusu həyata keçib. Bir hərbiçinin ondan böyük arzusu yoxdur. Baxın, Kəlbəcər, dediniz Kəlbəcərdən, İlk Ağdaban kəndindəsiniz. Dünənlərin Kəlbəcər boşaldı. Bəli, bəli, bəli. Və siz də bir Kəlbəcərli kimi, yəqin ki, bu müddətdən sonra bura ilk əhvanlardan biri olasınız. Əlbəttə ki. İlk gedəcəyiniz yerlər hal olacaq?
İlk gedəcəyim yerler, en birinci ilk gedəcəyim yer ata yurdumun, baba yurdumun torpağı, o torpağı ziyaret etmək istəyirəm. Həmin qapını, həmin evi, həmin məhləni. Oradan çıxanda neçə yaşım var idi Kəlbəcərdən? Mən Kəlbəcərdən çıxanda bir yaşım olmamışdı. Amma indi belə deyək də artıq 28 yaşında qayıdıram. Həmin vaxtda bax o Kəlbəcərdən boşaldılması 25-nə təsadüf elədi. Və bu vaxtın nə istər keçirdin? Həm də elə siz həmin vətən üçün, həmin torpaqlar üçün vuruşurdunuz. Ofisləri İnsan həqiqətən, indi bax siz o sualı verirsiniz mənə, mənim tüklərim biz olur. Mən o hissləri insan, nətər deyim, başa salmaq olmur. Onlar elə bir hissdir ki, yenə deyirəm, elə bir Kəlbəcəri kimi yox, elə bir Kəlbəcəri kimi deyil, elə bir hərbiçi kimi onun, o Qarabağımızın bir-bir azad olunduqca keçirdiyi hisslər həyatda bir hərbiçinin keçirdiyi ən gözəl hissdir. Yəni, o hissdən gözəl hiss, mən inanmıram ki, bir hərbiçinin ürəyində ola. Yəni, nə cür, necə ki, nətər ki, baxın, elə adi bir şey deyim, elə adi bir döyüşçümüz, məsələn, erməni ilə döyüşəndə televizorda, baxın, erməniyə qalib gələndə nə cür sevinir, nə cür onun reaksiyaları, adicə hələ elə bil, heç, döyüş şeydi də o, məsələn, turnikdir, şeydi də, ringdir, adi ringdir, məsələn. İndi görün, döyüş meydanında qalib gəlmək erməniyə. 92-93-cü ildə şəhid olmuş qardaş, bacı, analarımızın qanını almaq, bir hərbiçinin üçün görün, nə deməkdir bu? Bir hərbiçinin, yəni ondan böyük bir hiss yoxdur. Kəlbəcərimiz də ki, Qarabağ ata yurdunun, baba yurdunun alınmağı, o da həddindən artıq başqa bir hissdir. İnşallah mənim həyatda ən böyük orzum olub. Gedəm ata yurduma, baba yurduma, o yurdu ziyarət eləyəm. Həmişə babam danışırdı, Allah cəmi ölənlərə rəhmət eləsin. Gözəlliklərindən, o yerlərdən həmişə danışırdı. İndi mən deyirdim, həmişə atam o günlər deyirəm ki, keşişə babam sağ olaydı. Həqiqətən elə birlikdə qalxardıq o dağlara. Yəni, o yerləri, belə deyək də, görməsəz belə, babamızın danışıqlarla... Həmişə, həmişə, bəli, bəli, həmişə bəhs eləyirdi, həmişə, hər dəfə oturub duranda o yerlərdən danışırdı, o torpaqlardan danışırdı. O rəhmətə gedəndə də elə Kəlbəcər, Ağdavan deyə rəhmətə getdi, həqiqətən. Son sözlərdə elə o oldu. Min şükür ki, onun o arzularını mən ürəyində qoymadım. Bugünkü gün, yəni... Zəhmətimiz sayəsində oldu, düzdür. Allah kömək olsun Ali Baş Komandanımızın, komandirlərimizin ki, dayan əmrini vermədilər, ancaq irəl əmrini verdilər. Dur əmrini vermədilər, ancaq irəl əmrini verdilər. Sağ olsunlar. Belə. Baxın, bu Şuşa döyüşlərində əlbəyaxa döyüşlər olubdur və erməni mediası, hətta Rus mediası, hətta Alman mediası belə yazmışdı ki, Azərbaycan türklərini demək, belə bir yazı getmişdi ki, başdan xarabdılar, onlar yaralı halda olsa da qayaları cırmaqlayıb hücuma keçirlər. Burada necə idi? Bax, sizin döyüşdüyünüz mövqələrdə necə idi əhval-ruhiyyə, yəni o hisslər? Siz inanın ki, burada biz... And olsun Allaha ki, yaralını mən təqiq apara bilmirdik. Aparmayın məni, mən qoy ölsəm də burada ölüm. Qoy döyüşüm axıra qədər, şumu ihtirənə qədər məni bir əsgərimiz var idi, Nurlan adında bir əsgərimiz var idi, qəlpə ürəyin üstündən girmişdi. Bunu biz götürəndə qospitala qayıtdı ki, yoldaş çavuş, mənə qayıtdı ki, yoldaş çavuş, nə olar, şumu ihtirənə qədər mən aparmayın. Qoyun, şum itirənə qədər minamiyyot adım. Biz minamiyyot bölməsiydik. Dedi, qoy, şumu itirənə qədər mən minamiyyot adım. Şumu itirəndən sonra məni hara istəyirsiniz, apararsınız. İndi sağdım o. Bəli, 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 bəli. Çox şükür, həkimlərimizin fəal olmağı nəticəsində hal-hazırda sağdı. Bəli, bandisədə yatır hal-hazırda. Düzdür, yarası biraz dərin idi, ürək nahiyyəsindən idi. Sağdı. Çox şükür, mən Bakıda olanda da getdim yanına, görüşdüm.
çox yaxşıdır, çox əladır. Burada da elə idi, bəli. Burada da bizim çox belə ürəkli, ciyarlı qardaşlarımız var. Çoxu, məsələn bu istiqamətdə ürəksiz adam görmədim. Var idisə də çox az idi. Var idisə də çox az idi. Onlar da istər istəməz insan qorxu bu müharibə başlayanda mən həmişə uşaqlara deyirdim ki, indi mən müharibə görmüşəm, məsələn aprel, məsələn ondan əlavə Tərtər rayon, ön xətt rayondur. Pastayanı güllə səsi ilə böyümüşük. Həmişə deyirdim ki, uşaqlar qorxmayın. Qorxu insanın ürəyində maksimum 1 saat ya 2 saat olur. 1-2 saatdan sonra biz düşməni qırdıqca ürəklənəcəyik. Həqiqətən də elə oldu. Maksimum 1-2 saat, 1-2 saatdan sonra həyəcan da itir, stres də gedir, hər şey. Hətta eşitdikdə ki, biz qırırıq onları. Komandanımız demiş, Ali Baş komandanımız demiş, itib qıran kimi qırırıq onları. Onda insan daha ürəklənir, daha fərəhlənir. Baxın, son olaraq hər hansı bir arzunuzmu və ya kiməsə çatdıracağınız bir mesaj varmı bax efir vasitəsilə? Arzum, bəli, arzum var. Hələ mənim arzum belə düzdür. Həyata keçdi ən böyük arzum. Çünki hələ tam həyata keçməyib. Çünki ora qədəm qoya bilməmişəm hələ o torpaqlara. İnşallah bir balaca yaxşılaşmağımı gözləyirəm. Yəqin ki, bir məni ora bir Azərbaycan qazisi kimi buraxarlar. Gedirəm ora yəqin ki. Bu yaxın zamanlarda ziyarət eləmək istəyirəm Qarabağımızı. Çatdıracağım şey bir dənə ən böyük təşəkkürüm bizim ən birinci başda duranımız, böyüyümüz belə həmişə deyirəm, Ağsaqqalımız, Ali Baş komandanımızdır. Ona ən böyük təşəkkürümü çatdırmaq istəyirəm ki, çox sağ olsun ki, var olsun ki, bizə dur əmrini vermədi. Ancaq irəli əmrini verdi. Ona görə mən ömrü boyu ona öz minnətdarlığımı bildirirəm. Mən hətta bir dəfə döyüşdə, döyüş gedə-gedə öz döyüş yoldaşlarıma çıxışına qulaq asırdı Ali Baş komandanı. Dedim mən o kişi ilə harada qarşılaşsam, onu yumruq tutub irəli deyən əllərindən öpəcəm. Nə vaxtsa, inşallah qismət olsa bizə. Siz də çox sağ olun ki, Allah ömür versin sizlərə ki, bizi Azərbaycan qazilərini yada salırsınız, dəyər verirsiniz. Buna görə sizə böyük təşəkkürümüzü bildiririk. Allah sizlərə ömür versin. Siz də elə demək olar ki, bizlərlə bərabər döyüşürsünüz, bizlərlə bərabər can yandırırsınız.